Dahi şairimiz Səməd Vurğunun yazdığı Azərbaycan şeiri. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma, vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, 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 Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hangi səmtə, hangi yana, hey uçsan da yuvam sənsən, elim, günüm, obam sənsən. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu yarı. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, doğar aylar illər məni, qınamısan ellər məni. Dağlarının başı qardır, ağ öpəyim bulurlardır, böyük bir keçmişim vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin, düşdün uğursuz dillərə, nə saylara, nəsillərə, nəsillərdən nəsillərə. Keçən bir söhbətim vardır, oğlum qızım bəxtiyardır. Hey baxıram bu düzlərə, ala gözlü gündüzlərə, qara xal ağ üzlərə. Könül istər şeir yaza, gəncləşirəm yaza yaza. Ölməz könül, ölməz əsər, nizamilər, füzulilər. Əlin, qələm, sinəm, dəftər, de gəlsin hər nəyim vardır, deyilər.